Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Bu həftə ölkədə və dünyada baş verən ən son yenilikləri yenə mən sizə çatdıracağam. Öncə anonsları izləyək. Prezident İlham Əliyev helikopter qəzası ilə bağlı İrana başsağlığı verdi. Allah onlara rəhmət eləsin, İran xalqının başı sağ olsun. Latviya Seyminin sədri Bakıdan hansı mesajları verdi? Azərbaycan-Tacikistan əlaqələri yüksələn xətlə inkişaf edir. Tacikistan prezidentinin Azərbaycana dövlət səfərində nələr yaşandı? Möhtərəm prezident, cənab Ali Başkomandan! Prezidentə məruzə, Qazaxın 4 kəndi Azərbaycana qaytarıldı. Tarixi torpaqlarımızda müqəddəs sərhədlərimiz mühafizəyə götürülmüşdür. Amerika Birləşmiş Ştatları helikopter qəzasında İranı niyə ittiham etdi? Təyyarə qəzasında həlak olan prezident İbrahim Rəisi də daxil olmaqla dövlətin yüksək vəzifəli şəxslərinin pis hava şəraitində daşınması üçün köhnə 45 illik helikopterdən istifadə etməkdə İran hakimiyyətinin özləri günahkardır. Türkiyə ilə sərhəddə saatlı bomba Metsamor. Ararat Mirzayan Viyana'da dezinformasiya yaydı. Azərbaycan cidoçuları dünya çempionu oldu. Naxçıvan Muxtar Respublikasının səhiyyə sahəsində hansı yeniliklər olacaq? Naxçıvan Muxtar Respublikası Ali Məclisinin növbəti plenar iclası keçirildi. İndi isə daha ətraflı. Mayın 19-da İran prezidenti Seyid İbrahim Rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan və digər İran rəsmiləri helikopter qəzasında həlak oldular. Prezident İlham Əliyev bununla bağlı İran İslam Respublikasının ali rəhbəri Ayətullah Seyid Əli Xamneyi həzrətlərinə başsağlığı verib. Başsağlığında deyilir, möhtərəm Ayətullah Xamneyi həzrətləri, dost və qardaş İran İslam Respublikasına və xalqına üz vermiş ağır itki, İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisinin, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyanın və digər müşayiət edən şəxslərin helikopter qəzasında faciəli sürətdə həlak olması xəbəri bizi olduqca sarsıtdı. Prezident Seyid İbrahim Rəisinin simasında İran xalqı bütün həyatını ölkəsinə fədakarlıqla və sədaqətlə xidmət etmiş görkəmli dövlət xadimini itirdi. Onun əziz xatirəsi qəlbimizdə daim yaşayacaqdı. Bu hüzünlü gündə ucu Allahdan dost və qardaş İran xalqına səbir və dözüm diləyir, kədərinə şərik olduğumuzu bildirir, sizə, həlak olanların ailələrinə və yaxınlarına, bütün xalqınıza şəxsən öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verirəm. Allah rəhmət eləsin. Qeyd edək ki, dövlətimizin başçısı İranın ölkəmizdəki səfirliyində də olub. İran prezidentinin və digər şəxslərin helikopter qəzasında həlak olmaları ilə əlaqədar başsağlığı verib. Prezident İlham Əliyev matəm kitabına ürək sözlərini yazdı. Sonra dövlətimizin başçısı səfirliyin müvəqqəti işlər vəkili ilə söhbət etdi. İran İslam Respublikasının prezidenti cənab Seyid İbrahim Rəisinin faciəli şəkildə həlak olması bizim hamımızı dərindən sarsıtdı. Onunla bərabər Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan və digər şəxslər faciəli şəkildə həlak olublar. Allah onlara rəhmət eləsin, İran xalqının başı sağ olsun. Bu, böyük itkidir. Bu itki təkcə İran xalqına, dövlətinə üz verməyib, bütün müsəlman aləminə üz verib. Seyid İbrahim Rəisi böyük dövlət xadimi idi, görkəmli siyasətçi və İran xalqının etibarını qazanmış böyük şəxsiyyət idi. Mənim onunla çox saylı görüşlərim hər zaman məndə çox böyük təəssürat izi buraxırdı. Onunla son görüşüm isə tarixi bir görüşüydü və həm o, həm də mən bu görüşü məhz tarixi görüş kimi adlandırmışdıq.
dövlət sərhədində böyük infrastruktur layihəsinin açılışında birgə iştirakımız İran-Azərbaycan əlaqələrinin nə qədər möhkəm olmasından xəbər verirdi. Həm xalqlarımıza, həm bütün dünyaya çox açıq mesaj idi. Biz dostluq, qardaşıq, biz birlikdə bundan sonra olacağıq. Və açılış mərasimindən sonra həm mərhum prezident rəisinin, həm də mənim rəsmi açıqlamalarımız çox ciddi siyasi məna daşıyırdı. Hər iki prezident açıq bəyan etmişdi ki, bu bölgənin gələcək inkişafında bölgədə yerləşən ölkələr fəal iştirak etməlidir. Faciənin baş verməsi əlbəttə ki, böyük dərddir həm onun yaxınlarına, həm onu tanıyanlara. Amma təsəlli verən odur ki, o öz həyatını İran xalqının inkişafına həsr etmişdir. İran dövlətinin milli maraqlarının müdafiə edilməsində onun xüsusi rolu var idi. Həm prezident vəzifəsində çalışdığı zaman, həm ondan əvvəlki dövrlərdə o İran xalqının rifahına çalışırdı və milli maraqların müdafiəsində onun böyük rol olmuşdur. Bildiyiniz kimi, faciədən əvvəl biz 2 saatdan çox birlikdə idik. 1 saatdan çox davam edən iki tərəfli görüş əsnasında bir çox önəmli məsələlər müzakirə edilmişdir. İran-Azərbaycan əlaqələrinin inkişafının gələcək istiqamətləri bir daha təsdiqlənmişdir. Və hər iki tərəfin güclü siyasi iradəsi bir daha nümayiş etdirilmişdir. Bununla bərabər biz konkret infrastruktur layihələri haqqında geniş fikir mübadiləsi aparmışdır. Önəmli qərarlar qəbul edilmişdir. O görüşdə iştirak edən şəxslər bunu əminəm ki, İranın yeni rəhbərliyinə çatdıracaqlar. Bütün əldə edilmiş razılaşmalar əminəm ki, icra ediləcək. Çünki bu, İran və Azərbaycan xalqlarının iradəsinə söykənir və biz mərhum prezident rəisi ilə söhbət əsnasında qəti iradəmizi bildirdik ki, bundan sonra böyük layihələrin sayı çox olacaq. Həm iki tərəfli, həm çox tərəfli formatda. Əfsuslar olsun ki, gələcək layihələrin icrasını görmək ona nəsib olmayıb. Tale ilə hər kəs barışmalıdır. Ancaq yenə də deyirəm, təsəlli verən amil odur ki, öz həyatını İranın inkişafına qurban vermişdir. Və bizim yaddaşımızda, İran xalqının, Azərbaycan xalqının yaddaşında o parlaq şəxsiyyət, böyük dövlət xadimi, Azərbaycan dövlətinin və xalqının böyük dostu kimi qalacaq. Bir daha başını sağ olsun, Allah rəhmət eləsin. Seyid Cəfər Ağayi səfirliyə gələrək başsağlığı verdiyinə görə Azərbaycan prezidentinə minnətdarlığını bildirdi. Prezident İlham Əliyev mayın 20-sində Latviya Seyminin sədri Daqa Meyerinanın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib.
Ölkələrimiz arasında iki tərəfli münasibətlərin uğurla inkişaf etdiyini vurğulayan Prezident İlham Əliyev, dövlət başçıları və digər səviyyələrdə həyata keçirilən qarşılıqlı səfərlərin əlaqələrimizin genişlənməsinə töhfə verdiyini qeyd etdi. Azərbaycan Prezidenti parlamentlərarası əməkdaşlığın önəminə toxundu. Dövlətimizin başçısı bildirdi ki, Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin təmin olunmasından sonra regionda sülh üçün tarixi imkanlar yaranıb. Azərbaycan Prezidenti Minsk qrupunun həmsədrlərinin fəaliyyətinə toxunaraq onun hər hansı nəticəyə hasil olmadığını, o zaman ərazilərimizin işğalının davam etdiyini vurğuladı. Hazırda isə sülh gündəliyinin irəli aparılması üçün çox yaxşı və əlverişli imkanların olduğunu deyən dövlətimizin başçısı, sərhədlərin delimitasiyası və demarkasiyası istiqamətində də iki tərəfli proses çərçivəsində əldə olunmuş razılaşmaların müsbət olduğunu qeyd etdi. Prezident İlham Əliyev bildirdi ki, Azərbaycan bu münaqişəni həll etdi. Beləliklə, beynəlxalq münasibətlərdə bir münaqişə öz həllini tapıb. Lakin buna baxmayaraq, təəssüf doğuran haldır ki, dünyada yeni münaqişə ocaqlarının formalaşması baş verməkdədir. Dövlətimizin başçısı Dayqa Meyerinanın Qarabağa səfərinə də toxundu. Latviya Seyminin sədri Qarabağa səfər etmək üçün onlara imkan yaradıldığını deyərək, Şuşada və Qarabağın digər yerlərində olduqlarını məmnunluqla vurğuladı. Qonaq ölkələrimiz arasında diplomatik əlaqələrin qurulmasının 30 illik müddəti əhatə etməsinə baxmayaraq, xalqlarımız arasında mədəni əlaqələrin tarixinin daha dərin köklərinin olduğunu dedi. Bu xüsusda o, 100 ildən də əvvəl Latviyalı rəssam Yuliya Straumenin Şuşada yaşadığını və orada əllim işlədiyini, həmçinin onun Şuşada Azərbaycan xalçalarının kolleksiyasını yaratdığını məmnunluqla xatırladı. Dayqa Meyerina COP29-un Azərbaycanda keçirilməsi münasibəti ilə təbriklərini çatdırdı. Dövlətimizin başçısı təbriklərə görə təşəkkürünü bildirdi. COP29-da iştirak etmək üçün Latviya prezidentinin də ölkəmizə səfər edəcəyini dedi. Görüşdə beynəlxalq təşkilatlar çərçivəsində ölkələrimiz arasında əlaqələrdən və qarşılıqlı dəstəkdən məmnunluq bildirildi. Latviyanın BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvlüyünə namizədliyinin dəstəklənməsinə görə Azərbaycana bir daha minnətdarlıq ifadə olundu. Azərbaycanla Avropa İttifaqı və NATO arasında əməkdaşlığa Latviyanın göstərdiyi dəstək və ölkəmizin Avropa İttifaqına üzv ölkələrin enerji təhlükəsizliyinə töhfəsi yüksək qiymətləndirildi. Orta dəhlizin inkişaf etdirilməsində Azərbaycanın rolu və region dövlətləri ilə birgə fəaliyyəti qeyd olundu. Söhbət zamanı ölkələrimiz arasında kənd təsərrüfatı, turizm və digər sahələrdə əməkdaşlıq məsələlərinə toxunuldu. Latviyanın kənd təsərrüfatı sahəsində çox yaxşı təcrübəsinin olduğu bildirildi və bu sahədə Azərbaycanla əməkdaşlığa maraq ifadə edildi. Ölkə lideri İlham Əliyev mayın 21-də Özbəkistanın İnvestisiya, Sənaye və Ticaret Naziri, Hökumətlərarası Komissiyanın həmsədri Laziz Qudratovla bir sıra məsələləri müzakirə etdi. Qəbula görə minnətdarlığını bildirən Laziz Qudratov Özbəkistan Prezidenti Şavkat Mirziyoyevin salamlarını və ən xoş arzularını dövlətimizin başçısına çatdırdı. O qeyd etdi ki, Özbəkistan Prezidenti ölkələrimiz arasında tərəfdaşlıq münasibətlərinin səviyyəsini yüksək qiymətləndirir. Qonaq vurğuladı ki, Azərbaycan Prezidentinin uzaqgörən və müdrik siyasəti nəticəsində əldə edilmiş uğurlar Özbəkistanda sevinclə qarşılanır. Azərbaycanın beynəlxalq aləmdə nüfuzunun möhkəmləndiyini, iqtisadiyyatımızın dinamik şəkildə inkişaf etdiyini, investisiyaların həcminin artdığını deyən Laziz Qudratov qeyd etdi ki, Azərbaycan qlobal çağırışlara baxmayaraq inflyasiyanı saxlamağa uğurla müvəffəq olub. Qonaq eyni zamanda vurğuladı ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə işğal olunmuş ərazilərin qaytarılması və tarixi ədalətin bərpa olunması təkcə Azərbaycanın deyil, bütün türk dövlətlərinin tarixində mühüm hadisə olmuşdu. Nazir qeyd etdi ki, Özbəkistanda bu tarixi hadisə böyük sevinclə qarşılanmışdı. O, əməkdaşlığımızın möhkəmlənməsinə yönəlmiş təşəbbüslərin reallaşması işinə göstərdiyi dəstəyə görə dövlətimizin başçısına minnətdarlığını bildirdi. Prezident İlham Əliyev Şavkat Mirziyoyevin salamlarına və ən xoş arzularına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Özbəkistan prezidentinə çatdırmağı xahiş etdi. Dövlətimizin başçısı qeyd etdi ki, Özbəkistan prezidentinin rəhbərliyi ilə həyata keçirilən inkişaf prosesləri Azərbaycanda böyük maraqla izlənilir və Özbəkistan prezidentinin iqtisadi islahatlar, sosial və digər bütün sahələrin inkişafına yönəlmiş siyasəti konkret nəticələr verir. Prezident İlham Əliyev Özbəkistana səfərini məmnunluqla xatırlayaraq, səfər zamanı bu ölkənin sənaye potensialı və tarixi mədəni irsin qorunması ilə bağlı məsələlərin uğurla həll olunmasının şahidi olduğunu dedi. Dövlətimizin başçısı əməkdaşlığımızın inkişafı ilə bağlı qarşılıqlı fəaliyyətin bundan sonra da davam etdiriləcəyinə əminliyini bildirdi. Prezident İlham Əliyev xüsusi olaraq Azərbaycanın suverenliyinin bərpa olunması işində Özbəkistanın və Özbək xalqının dəstəyini yüksək qiymətləndirdi. Dövlətimizin başçısı Şavkat Mirziyoyevlə Füzuli və Şuşa şəhərlərinə səfərlərinə də toxunaraq Füzulidə Özbəkistan prezidentinin və xalqının hədiyyəsi olan məktəbin açılışının da rəmzi xarakter daşıdığını dedi.
Prezident İlham Əliyev Laziz Qudratovun ölkəmizə səfərinin iqtisadi əməkdaşlığın möhkəmlənməsi ilə bağlı layihələrin bir daha nəzərdən keçirilməsi üçün yaxşı imkan yaratdığını vurguladı. Mayın 22-sində Prezident İlham Əliyev Administrasiyanın Hərbi Məsələlər Şöbəsinə müdür təyin edilməsi ilə bağlı sərəncam imzalayıb. Bu vəzifəyə Fərid Mürmüfid oğlu Seyidov təyin edilib. Ölkəmizin çoxşaxəli uğurlu xarici siyasətində Mərkəzi Asiya ölkələri ilə münasibətlər xüsusi yer tutur. Xalqlarımızın əsrlərə söykənən tarixi, mədəni, dini bağlılığına əsaslanan bu münasibətlər xüsusilə son dövrlərdə dövlətlərimizin başçılarının siyasi iradəsi ilə daha da genişlənərək inkişaf edir. Mayın 22-sində Tacikistan Prezidenti Emomali Rəhmon Azərbaycan Respublikasına dövlət səfərinə gəlib. Prezident İlham Əliyev Tacikistanlı həmkarı ilə bir sıra mühüm görüşlər keçirib, ölkələrimiz arasındakı əməkdaşlıq əlaqələri müzakirə edilib. Azərbaycan Prezidenti İlham Əliyev Tacikistan Prezidenti Emomali Rəhmonu qarşıladı. Qaraol, fərəqət! Soldan qarşılamaq üçün! Qaraola! Ol! Cənab Tacikistan Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaraol düzülür. Qaraol rəisi polkovnik leytenant Quliyev. Salam asker. Prezidentlərin mətbuata bəyanatlarında Azərbaycan-Tacikistan əlaqələrinin yüksələn xətlə inkişaf etdiyi bir daha vurğulandı. Основа нашего взаимодействия это воля наших народов, которые на протяжении Qarşılıqlı fəaliyyətimizin əsasında çox əsrlik tarix boyu əməkdaşlıq etmiş, dost olmuş, birlikdə qrup yaratmış xalqlarımızın iradəsi dayanır. Bugün dövlətlərarası münasibətlərimiz ən yüksək səviyyəyə çatıb. Biz indicə münasibətlərimizin xarakterini, ruhunu, həmçinin xalqlarımızın iradəsini əks etdirən strateji tərəfdaşlıq bəyannaməsini imzaladıq. Bəyannamə qarşılıqlı fəaliyyətin demək olar bütün sahələrini əhatə edir. Bu sənəddə qarşılıqlı dəstək və konkret nəticələrə diqqət ifadə olunub. Bugün iqtisadi əməkdaşlıq məsələlərini ətraflı müzakirə etdik. Biz orta dəhlizi və onun bir hissəsi olan Trans-Xəzər nəqliyyat dəhlizini daha cəlbedici etmək məqsədi ilə logistika əlaqələrinə dair məsələləri ətraflı nəzərdən keçirdik. Mən həmkarıma məlumat verdim ki, Azərbaycan öz ərazisində bütün iri nəqliyyat və logistika layihələrini praktiki olaraq başa çatdırıb və bugün müxtəlif istiqamətlərdə, şərqdən qərbə və əks istiqamətdə, şimaldan cənuba və əks istiqamətdə böyük həcmdə yükləri qəbul etməyə hazırdır. Bugün həmçinin geosiyasi dəyişikliklər, dünyadakı vəziyyət, regionlarımızdakı şəraitlə bağlı məsələləri müzakirə etdik. Biz təhlükəsizlik tədbirlərinin gücləndirilməsi və bu sahədə əməkdaşlığın inkişafı, təhsil, mədəniyyət və kənd təsərrüfatı ilə bağlı məsələləri ətraflı nəzərdən keçirdik. Başqa sözlə, hətta ölkələrimizin nümayəndə heyətlərinin tərkibi də geniş gündəmdən xəbər verir.
Amma əlbəttə, əsas olan münasibətlərimizdəki səmimiyyət, Tacikistanla Azərbaycan arasındakı münasibətlərin dostluq, qardaşlıq xarakteri, təbii ki, dövlət başçılarının şəxsi təmaslarıdır. Bugünkü görüşlərimiz Tacikistan-Azərbaycan dostluq və əməkdaşlıq münasibətlərinə xas konstruktiv və etimad mühitində keçdi. Danışıqlar zamanı iki ölkə arasındakı münasibətlərin bütün kompleksini ətraflı müzakirə etdik. Bu münasibətlərin uzunmüddətli inkişafının təməlini əhəmiyyətli dərəcədə gücləndirən bir sıra vacib razılaşmalar əldə etdik. Hörmətli İlham Heydəroğlu qeyd etdiyi kimi, bugün biz dövlətlər arası münasibətlərimizin səviyyəsini strateji tərəfdaşlığa yüksəldən tarixi qərar qəbul etmişik. Bu qərar şübhəsiz ki, əməkdaşlığımızın tarixində yeni səhifə açır. Tacikistanda Azərbaycan Prezidenti İlham Əliyevin ölkələrimizin ikitərəfli münasibətlərinin inkişafına şəxsi töhfəsi yüksək qiymətləndirilir. Danışıqlarımızda mədəni-humanitar əməkdaşlıq məsələsi də mühüm yer tutdu. Bu baxımdan təhsil sahəsində əməkdaşlığın inkişafına diqqət yetirildi. İki ölkənin universitetlərində təhsil almaq üçün qarşılıqlı olaraq ayrılan kvotaların sayını artırmaq barədə razılığa gəldik. Danışıqlar zamanı təhlükəsizliklə bağlı risklər və təhdidlər müzakirə edildi. Öz növbəmdə onu qeyd etmək istərdim ki, beynəlxalq aləmdə mövcud vəziyyət mürəkkəb və gərgin olaraq qalmaqdadır. Fürsətdən istifadə edərək vurğulamaq istəyirəm ki, Tacikistan bütün ziddiyyətlərin və münaqişələrin sülh yolu ilə həllinin tərəfdarıdır. Biz Azərbaycanla təhlükəsizlik sahəsində səmərəli əməkdaşlığın səviyyəsindən və məzmunundan məmnunluğumuzu bildiririk. Bu il BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının növbəti sessiyasını COP29-u keçirməsi ilə bağlı qərarını alqışlayırıq. Onu da demək istərdim ki, mən konstruktiv dialoqumuzu davam etdirmək məqsədi ilə əziz dostum və qardaşım İlham Heydəroğlu Əliyevi böyük məmnuniyyətlə Tacikistana səfərə dəvət etmişəm. Çox sağ olun, diqqətinizə görə təşəkkür edirəm. Bütün bunlar göstərir ki, iki ölkə arasında münasibətlərin inkişafı üçün böyük potensial var və qarşılıqlı səfərlər əməkdaşlığın sürətlə genişləndirilməsi baxımından mühüm imkanlar yaradır. Tacikistan Prezidentinin Azərbaycana dövlət səfəri də ölkələrimiz arasında əməkdaşlığın dərinləşdirilməsinə yeni töhfələr verəcək. Azərbaycan və Ermənistan bir-birinə güllə atmadan addım-addım sülhə yaxınlaşır. Artıq Azərbaycan sərhədçiləri Qazaxın 4 kəndini nəzarətə götürüblər. Bu, iki ölkə arasında münasibətlərdə tarixi sülh prosesinin başlanğıcı kimi də dəyərləndirilə bilər. Möhtərəm Prezident, Cənab Ali Başkomandan məruzə edirəm ki, əmrinizə uyğun olaraq Qazax rayonunun Boğani Sayrım, Aşağı Əskipara, Xeyrimli, Qızılazır kəndlərinin ərazisində tarixi torpaqlarımızda müqəddəs sərhədlərimiz mühafizəyə götürülmüşdür. Hal-hazırda burada Şanlı İsrail bayrağımız dalğalanmaqdadır. Məruzə etdi General-Mayor Sultanov. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan! Proseslərin gedişi və qazanılan nailiyyətlər bir daha sübut edir ki, xalqımız İlham Əliyevi dövlət başçısı seçməklə tarixi addım atıb. Ölkə lideri dövlətimizin və xalqımızın həyatında taleyüklü məsələləri vaxtında və dəqiq, möhtəşəm qələbələrlə həll etməklə bütün ümidləri layiqincə doğrultdu. Arzularımızı reallaşdırdı. Qələbə mübarək, Azərbaycan! Qeyd edək ki, bu kəndlər 90-cı illərin əvvəllərində ermənilərin işğal etdiyi ilk yaşayış məntəqələri olub. Ermənilər burada ciddi vandallıqlar törədiblər. Bu mənada sərhədlərin müəyyənləşməsi prosesinin məhz həmin yerlərdən başlanması xüsusi əhəmiyyətə malikdir. Elə bununla bağlı, bu mövzu ilə bağlı studiyamızda qonağımız var. Naxçıvan Dövlət Universitetinin prorektoru Arzu Abdullayev buradadır. Xoş gəlmişsiniz Arzu müəllim. Xoş gəlmişsiniz. Artıq Azərbaycan bayrağının 4 kəndə dalğalanması, suverenliyimizin daha bir, başqa bir addımı kimi dəyərləndirmək olarmı? Təbii ki, əlbəttə. Qeyd etdiyiniz kimi, bu bizim suverenliyimizin növbəti bir uğurudur, növbəti addımıdır. Və Azərbaycanın təbii ki, uğurlarının içərisində növbəti parlaq uğurlarından biri kimi hesab edə bilərik. Bilirsiniz, 2020-ci ildə üç tərəfli bəyanatın imzalanmasından sonra Azərbaycan prezidentinin xüsusi qətiyyəti və eyni zamanda hər zaman bütün çıxışlarda diqqətində saxladığı məqamlardan biri də Azərbaycanın 8 kənd məsələsi idi ki, erməni işğalında olan kəndlərin qaytarılması məsələsi hər zaman gündəmdə saxlanılmışdı. Və biz xüsusi vurğulamalıyıq ki, həm də 2024-cü ilin yanvar ayının 10-da cənab prezident
media nümayəndələrinin müsahibəsində də bu məsələni xüsusi diqqətdə saxladı və bununla bağlı qeyd etdi ki, kəndlər məsələsi müzakirəsi eyni zamanda orada 4 qeyri-anklav kəndin qaytarılması şərtsizdir. Onlar mübahisəsi qaytarılmalıdır. Və digər kəndlərin məsələsi isə, anklav olan kəndlərin məsələsi isə artıq qarşıdakı dövr ərzində müzakirə olunmalıdır. Və bu da mərhələli şəkildə təbii ki, qaytarılması əsas diqqətdə olan məsələlərdən biridir. Və ondan ötən qısa bir tarixi zaman ötdü, bir neçə ay keçdi yanvar ayının açıqlamasından. Biz gördük ki, Cənab Prezidentin bir sözü ilə bizim 4 qeyri-anklav kəndimiz qaytarıldı. Diqqət etsəz, aprel ayının 19-unda Ermənistan Respublikası ilə Azərbaycan Respublikasının artıq delimitasiya məsələləri üzrə komissiyasının 8-ci görüşü keçirilmişdi və 8-ci görüşdə bu 4 qeyri-anklav kəndin qaytarılması məsələsi qısa zamanda imzalanacaq razılaşma ilə qeyd şərtsiz Azərbaycan ərazisi hesab olunmağına bağlı artıq razılığa gəlinmişdi və biz ötən gün demək olar ki, artıq may ayının 24-ündə həmin müqavilə əsasında, razılaşma əsasında həmin kəndlərdə artıq Azərbaycan sərhəd qoşunlarının yerləşdiyini gördük və bu, deyim ki, Sovet hakimiyyətinin dağılmasından sonraki dövrdə eləcə də müstəqillik qazandıqdan sonra ilk dəfə idi ki, Azərbaycan və Ermənistan arasında sərhəd məsələsinin delimitasiya və demarkasiya prosesində müəyyən bir qismində, belə desək ki, 12-17 kilometr uzunluğunda artıq sərhəd qətdə həm delimitasiya olundu, həm demarkasiya olundu. Və bu, təbii ki, ilk uğurdu, bu uğurlu nailiyyətdir, yəni delimitasiya prosesində və bu bir daha həm də onu göstərdi ki, həmin proseslər bugün Azərbaycanın reallığı ilə Azərbaycanın qeyd-şərtsiz qarşıya qoyduğu əsas hədəflərlə reallaşır və burada ən əsas məsələlərdən biri də xüsusi vurğulamalıyıq ki, artıq Ermənistan-Azərbaycan razılaşmasında üçüncü bir tərəf yoxdur. Yəni, burada iştirak etmədi. Yalnız bu, Azərbaycan iradəsi ilə və Ermənistanla razılaşma əsasında artıq bu qeyri-anklav kəndlərimizin dördü bir güllə atılmadan və Cənab Prezidentin bir sözü ilə geri qaytarıldı. Bu kəndlərin işğal tarixi də bilir ki, 90-cı illərin əvvəllərində olmuşdu. Hələ 1990-cı ildə biz ilk kəndimizin qeyri-anklav kəndlərdən birinin Bağanis ayrım kəndinin işğal olunduğunu və 1992-ci ilin artıq mart və may-iyun aylarında isə digər 3 kəndimizin işğal olunduğunu, erməni terrorçuları, qəsbkarları tərəfindən işğal olunduğunu bilirik ki, və bunlar təbii ki, Azərbaycanın 44 gündə qazandığı uğur, eyni zamanda 2023-cü ildəki antiterror tədbirlərindən sonra növbəti uğuruydu, növbəti suverenliyin təminatı baxımından növbəti uğur və əhəmiyyətli bir addımdır ki, biz bunu gördük və tarixi zaman baxımından biz buna baxdıq, xüsusi əhəmiyyəti ondadır həm də ki, biz may ayının 24-ünə bu kəndlərin qaytarılmasını təsadüf etməsi, bilirik ki, Cənab Prezidentin artıq may ayının 24-ündə növbəti prezident seçkilərində qələbəsindən 100 gün ötürdü və bu 100 gün 100-cü günə bir töhfə kimi də qiymətləndirmək olar bu məsələni. Digər tərəfdən isə bu 100 gündə bilirsiniz ki, Azərbaycan tarixində, Azərbaycan tarixşünaslığında çox əlamətdar tarix hadisələr Cənab Prezident xalqa yaşatdı və bunların içərisində Sülmərrus, Sülmərramların Azərbaycanın Qarabağ ərazisindən vaxtından əvvəl çıxarılması məsələsi olsun və eyni zamanda 4 qeyri-anklav kəndin qaytarılması məsələsi olsun. Digər tərəfdən sərhəd məsələlərində artıq ilk razılaşmasının, bayaq qeyd etdiyimiz kimi müəyyən bir sərhəd xəttinin artıq Azərbaycan nəzarətinə keçməsi və demarkasiyasına həyata keçirməsi olsun və bu istiqamətdə digər tərəfdən isə Azərbaycanın böyük konfranslara, COP29 kimi böyük bir bilirsiniz ki, tədbir keçiriləcək Azərbaycanda konfrans, bunu ev sahibliyi etməsi olsun. Yəni, digər tərəfdən isə biz baxsaq, üçüncü bir dövlətin olmadan Azərbaycan-Ermənistan arasında müəyyən məsələlərin artıq birlikdə razılığa gəlinməsi Azərbaycanın şərtizi. Əlbəttə ki, bu dediyimiz bütün məsələlərin kökü artıq və sonu bunun Azərbaycan-Ermənistan arasında sülh müqaviləsinin imzalanması prosesində doğru gedir və təbii ki, ümidvarıq və gedişat eyni zamanda Azərbaycanın burada xüsusilə Cənubi Qafqazda söz sahibinə çevrilməsi və qeyd etdiyi Cənab Prezidentin vurğuladığı bütün məsələlərin mərhələli şəkildə həlli onu demək əsas verir ki, ilin sonunda artıq sülh müqaviləsinin imzalanması da görünən məsələlərdəndir. Yəni, yekunlaşacaq. Digər tərəfdən isə bizim bilirsiniz ki, Ermənistan-Azərbaycan arasında 1000 kilometrə yaxın bizim hətta bəzən artıq olur ki, bizim sərhəd ərazimiz var ki, o ərazinin də delimitasiyasının yekunlaşdırılması, sülh müqaviləsinin imzalanması və bundan sonraki mərhələdə isə Ermənistanda konstitusiya dəyişikliyi, yəni konstitusiyayla bağlı yəqin ki, referendumun keçirilməsi də olmalıdır təbii ki, bu proseslər və ötən dövrdə olan uğurlar, nailiyyətlər
söz açdığımız 4 qeyri anklav kəndin qaytarılması və bundan sonraki prosesdə digər kəndlərin qaytarılması məsələsindən bağlı müzakirələrin aparılması, artıq danışıqların həyata keçirilməsi onu deməyə əsas verir ki, burada Azərbaycan liderinin qətiyyəti ilə, Azərbaycan liderinin siyasi gedişləri ilə, Azərbaycan xalqına yaşatdığı böyük uğur nailiyyətlərin davamı olaraq qarşıdakı dövrdə biz sülh müqaviləsinin də təbii ki, Azərbaycan şərtləri daxilində sülh müqaviləsinin və digər delimikasiya, demarkasiya proseslərinin həyata keçirilməsində şahid olacaq. Çox sağ olun, Arzu müəllim. Xatırladım ki, verişimizin qonağı Naxçıvan Dövlət Universitetinin prorektoru Arzu Abdullayev idi. Azərbaycanın İrandakı səfirliyi işinin bərpa olunması üçün tədbirlər görülür. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, İranın Xarici İşlər Naziri vəzifəsini icra edən Əli Baqerikani ilə telefon danışığı zamanı deyib. Telefon danışığı zamanı həmçinin iki ölkə liderləri arasında sərhəddə baş vermiş görüşün tarixi əhəmiyyət daşıdığı vurgulanıb, birgə səylərin bundan sonra da davam etdirilməsinin vacibliyi qeyd olunub. Bu arada Amerika Birləşmiş Ştatları Dövlət Departamenti rəisinin ölümündə İran hakimiyyətini ittiham edib və qəza ilə bağlı yardım etməkdən imtina etdiyini açıqlayıb. Bu bəyanatla Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller çıxış edib. You can conclude. Təyyarə qəzasında həlak olan prezident İbrahim Rəisi də daxil olmaqla dövlətin yüksək vəzifəli şəxslərinin pis hava şəraitində daşınması üçün köhnə 45 illik helikopterdən istifadə etməkdə İran hakimiyyətinin özləri günahkardır. ABŞ Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller qeyd edib ki, ABŞ İran prezidenti İbrahim Rəisi və onu müşayiət edən rəsmi şəxslərin helikopter qəzasında həlak olmasına baxmayaraq Tehran'a, o cümlədən bu ölkənin təyyarələrinə qarşı sanksiyaları tam şəkildə saxlamaq niyyətindədir. Biz sanksiyalar rejiminə görə qətiyyən üzr istəmək fikrində deyilik. İran hökuməti öz təyyarələrindən terrora dəstək üçün avadanlıq daşımaq üçün istifadə edib. Bu baxımdan İran hökumətinin istifadə etdiyi təyyarələrə qarşı sanksiyalar da daxil olmaqla sanksiyalar rejimini tam şəkildə həyata keçirməyə davam edəcəyik. Amerika Xarici Siyasət İdarəsinin nümayəndəsi deyib ki, faciə ilə bağlı İrana rəsmi başsağlığı verilməsinə, eləcə də ABŞ-nin BMT Təhlükəsizlik Şurasında bir dəqiqəli sükutda iştirakına baxmayaraq, Vaşinqton İrana və onun hökumətinə qarşı siyasətini əsaslı şəkildə dəyişməyib və bunu etməyəcək. İran hökuməti kömək üçün bizə müraciət edib. Biz onlara açıq şəkildə bildirdik ki, belə bir vəziyyətdə xarici hökumətin istənilən müraciətinə cavab olaraq yardım təklif edəcək. Və sonda biz bu yardımı göstərə bilmədik. Miller qeyd edib ki, Vaşinqton əsasən logistik səbəblərə görə Tehrana yardım göstərə bilməyib. Bu bəyanat bir daha göstərir ki, iki ölkə arasında buzlar ərimək bilmir. Hələ sanksiyaların genişlənməsi İran iqtisadiyyatına necə təsir göstərəcək, bunu zamanla öyrənəcək. Latviya parlamentinin sədri Daiga Mierinia Bakıda mətbuat konfransı keçirib. Spiker Azərbaycan Latviya üçün mühüm tərəfdaşdır deməklə bir sıra mesajlar verdi və ölkəsinin mövqeyini göstərmiş oldu. Sizin gözəl ölkənizə səfər etmək mənim üçün çox xoşdur. Şadam ki, dünən bizim Latviya-Azərbaycan Dostluq Qrupunun sədri və Azərbaycan Parlamentinin deputatları ilə birlikdə Qarabağa səfər etmək və Azərbaycan tarixindəki çox ciddi dəyişikliyin nəticələrini öz gözlərimizlə görmək imkanımız oldu. Biz Şuşa şəhərinə səfər etdik. Parlament sədri ölkələrimiz arasında əlaqələrə diqqət çəkərək bildirib ki, Azərbaycan Latviya üçün mühüm tərəfdaşdır. Bu il diplomatik münasibətlərimizin 30 ili tamam olur, amma bizim mədəni, incəsənət sahəsində əlaqələrimiz daha uzun tarixə malikdir. O qeyd edib ki, səfərinin məqsədi ölkələr arasında parlamentlərarası əməkdaşlığı dərinləşdirməkdir. Latviya Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü dəstəkləyir. Parlament dostluq qrupları arasında mövcud sıx əməkdaşlıqla yanaşı, müxtəlif komitə və komissiyalar arasında daha sıx əməkdaşlığın qurulması imkanlarını müzakirə etdik. Məsələn, təhsil, mədəniyyət sahəsi, ölkələrimiz arasında tələbə mübadiləsinin qurulması və bir çox başqa imkanlar barəsində fikir mübadiləsi apardıq. Diqqətə çatdırılıb ki, Latviya Bakı ilə İrəvan arasında dayanıqlı sülhün əldə olunmasında maraqlıdır. Beynəlxalq ictimaiyyəti nümayəndələri Qarabağa nə qədər çox getsə, orada baş verənlərlə bağlı məlumatlılıq bir o qədər çox olar. Mən sülhlə bağlı irəliləyişə görə Azərbaycanı təbrik edirəm. Dünən Qarabağda biz regionun necə sürətlə inkişaf etdiyini gördük. Yeni hava limanları, məktəblər, binalar gördük. Şuşada da olduq. Qarabağ sürətlə dirçəlir və inkişaf edir. Biz bunu görməyə səmimi qəlbdən şadıq.
Ermənistanın başnaziri Nikol Paşinyan parlamentdə hökumət saatı zamanı çıxışında Azərbaycan ilə sərhədlərin delimitasiyası məsələsinə xüsusi diqqət yetirib. Paşinyan onu ittiham edən deputatları yenə xəritə ilə başa salmağa çalışıb. Paşinyan Azərbaycan ilə sərhəddin delimitasiyası prosesinin həyata keçirildiyi xəritəni nümayiş etdirib. O bildirib ki, Tavuşda ərazilərin güzəştə gedildiyi barədə ittihamlar məntiqsiz və qəbul edilməzdir. Ona görə ki, mövcud dövlət sərhəddi indi de yure bərpa edilir. Sərhədlərin delimitasiyası ilə Ermənistanın təhlükəsizliyi təmin olunur. Paşinyan deyib, Ermənistan öz tarixində ilk dəfə danışıqlar yolu ilə sərhəddi formalaşdırır, suverenliyin, dövlətçiliyin və gələcək inkişafın əsasını qoyur. Onun sözlərinə görə, Ermənistan 1991-ci ildə Almata bəyannaməsinə qoşulmaqla Sovet Ermənistanının sərhədləri daxilində müstəqil ölkəyə çevrildiyini bir daha təsdiqləyib. Stat. Məlum olduğu kimi 1991-ci ildə Ermənistan və Azərbaycan Sovet Sosialist Respublikası arasında de yure sərhədlər mövcud idi. Biz de yure bu sərhəddin bütün əsaslarını qaldırdıq, yoxladıq və sərhəddin torpaq üzərindəki yerini müəyyən etdik. Statın sonu. Başnazir bildirib ki, hökumətin hazırki qərarları dövlət qurumları tərəfindən hüquqi cəhətdən əsaslandırılıb. Çernobıl Fukushima hadisələri barədə hər halda 5 nəfərdən 3-ü məlumatlıdır. Bu faciələr zamanı minlərlə insan həlak oldu. Bugün isə Ermənistanda yerləşən Metsamor Atom Elektrik Stansiyası Çernobıl və ya Fukushima hadisəsi kimi fəlakət törədə biləcək partlamağa hər an hazır dinamit kimidir. Amma nədənsə Ermənistanın Xarici İşlər Naziri Viyana'da qatıldığı nüvə konferansında bu məsələyə toxunmadı və əksinə arsızcasına ölkəsinin nüvə təhlükəsizliyinə tam əməl etdiyini bildirdi. Avstriyanın paytaxtı Viyana'da Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan və Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin baş direktoru Rafael Grossinin iştirakı ilə danışıqlar baş tutdu. Erməni mediasının yaydığı xəbərlərə görə tərəflər bir sıra mühüm mövzuları, o cümlədən regional təhlükəsizlik məsələlərini müzakirə ediblər. Məlumata görə, Ararat Mirzoyan və Rafael Grossi arasında danışıqlar nüvə təhlükəsizliyi üzrə beynəlxalq konfrans çərçivəsində keçirdi. Viyana'da gələcəyin formalaşdırılması mövzusunda baş tutan nüvə təhlükəsizliyi üzrə beynəlxalq konfransda çıxış edən erməni nazir növbəti dəfə dezinformasiya yayıb. Mirzoyan ölkəsində qəza vəziyyətində olan istismar müddəti çoxdan başa çatmış Metsamor Atom Elektrik Stansiyasının qlobal təhlükəyə çevrilməsini göz ardı edib. O iddia edib ki, ölkəsi Beynəlxalq Agentliyin təhlükəsizlik tədbirləri üzrə sazişlərinə və əlavə protokollarına tam əməl edir. Bu əməkdaşlıq çərçivəsində Ermənistanın Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin müvafiq tövsiyələrinə uyğun olaraq obyekt səviyyəsində nüvə təhlükəsizliyinin yaxşılaşdırılması üçün bir sıra layihələr həyata keçirdiyini vurğulayıb. Qeyd edək ki, Türkiyə sərhəddindən 16 kilometr məsafədə yerləşən Atom Elektrik Stansiyası 1969-1977-ci illərdə Ermənistan Sovet Sosialist Respublikası ərazisində Metsamor şəhəri yaxınlığında tikilib. Bu Atom Elektrik Stansiyası istismar müddətini çoxdan başa vurub. Təhlükəli olması səbəbiylə onun bağlanması üçün Azərbaycan və digər qonşu ölkələr dəfələrlə beynəlxalq qurumlara müraciət ediblər. Vurğulanıb ki, stansiya növbəti Çernobıl və ya Fukushima hadisəsi kimi fəlakət törədə biləcək partlamağa hər an hazır dinamit kimidir. Stansiyanın təhlükəliliyi barədə dəfələrlə region ölkələri, Türkiyə, Azərbaycan, Gürcüstan tərəfi narazılığını ifadə edib. Ermənistanın qoşulduğu Nüvə Təhlükəsizliyi Konvensiyasının icmal iclaslarında, Nüvə Təhlükəsizliyi Konferansında və digər müvafiq forumlarda Atom Elektrik Stansiyasının təbii fəlakətlərin tez-tez baş verdiyi regionda yerləşdiyi vurğulanır. Stansiya bütün region üçün risk faktorunu təmsil edir. Bölgə və dünyanın 2-ci Çernobilin öhdəsindən gələ bilməyəcəyi və bu səbəbdən də Metsamorun bağlanmalı olduğu vurğulanır. Təəssüflər olsun ki, bu çağırışlar cavabsız qalıb. Ermənistanın mövqeyinə gəldikdə isə rəsmi İrəvan dəfələrlə bəyan edib ki, stansiyanın bağlanması üçün addım atmaq niyyətində deyillər. Qeyd edilib ki, stansiya ilə bağlı hər hansı məsələ ortaya çıxarsa, dərhal Ermənistan hökumətinə məlumat veriləcək, ilk olaraq problemin olduğu və müəyyən tədbirlər görülməsinin vacibliyi bildiriləcək. Yeri gəlmişkən, Azərbaycanın vətəndaş cəmiyyəti də hesab edir ki, Atom Enerjisi üzrə Beynəlxalq Agentliyi və digər müvafiq beynəlxalq təşkilatlar bu aktual problemin həlli üçün regionun ən çox zərər çəkmiş ölkəsi olan Azərbaycanla sıx əməkdaşlıq etməlidir. Beynəlxalq həmçinin ətraf mühitin qorunması ilə məşğul olan təşkilatlar, əgər 2-ci Çernobıl və Fukushima faciələrinə şahidlik etmək istəmirsə, bütün regionu əhatə edəcək nüvə qəzası təhlükəsini önləmək üçün yubanmadan konkret və praktik addımlar atmalıdır. Bu stansiya təcili olaraq qeyd şərtsiz, heç bir müzakirəsiz və mübahisəsiz bağlanmalıdır.
Daha bir qələbə, daha bir uğur. Cidoçumuz Hidayət Heydərov və Zəlim Qatsoyev Birləşmiş Ərəb Əmirliklərinin paytaxtı Əbu Dabidə keçirilən dünya çempionatında qızıl medal qazandılar. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevə bu münasibətlə çempionları təbrik edib. Stat. Cüdoçu Hidayət Heydərovu dünya çempionu titulu uğrunda yarışlarda qələbə qazanması münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Mükəmməl çıxış edən idmançımız yenilməz iradə, əzimkarlıq və məharət nümayiş etdirərək parlaq və inamlı qələbə qazandı. Gərgin əməyinə, Azərbaycan azərkeşlərinə bəxş etdiyi sevincə görə cüdoçumuza təşəkkür edir, ona möhkəm can sağlığı, yeni-yeni qələbələr və nailiyyətlər arzulayıram. Statın sonu. Birinci xanımın digər təbrikində isə bildirilir ki, idmançımız Zəlim Qatsayev Birləşmiş Ərəb Əmirliklərinin paytaxtı Əbu Dabidə keçirilən dünya çempionatında Azərbaycana növbəti ikinci qızıl medalı qazandırdı. Dünya çempionunu səmimi qəlbdən təbrik edir, ona güc, enerji, yeni-yeni nailiyyətlər və qələbələr arzulayıram. Bəli, bizə qələbələr yaraşır. Biz də idmançılarımızı təbrik edir, yeni nailiyyətlər diləyirik. Mayın 22-sində Naxçıvan Muxtar Respublikasının səhiyyə sistemində görülən işlər və qarşıda duran vəzifələr mövzusunda konfrans keçirilib. Azərbaycan Respublikasının Səhiyyə Naziri Teymur Musayev və konfrans iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin Naxçıvan şəhərinin baş meydanında ucalan abidəsi önünə güllər düzüb Heydər Əliyev müzeyini ziyarət ediblər. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli və Azərbaycan Respublikasının Səhiyyə Naziri Teymur Musayev Əziz Əliyev adına Naxçıvan Muxtar Respublikası Uşaq Xəstəxanasında yeni yaradılan təcili tibbi yardım bölməsinin, Naxçıvanda yeni yaradılan təcili tibbi yardım mərkəzinin fəaliyyəti ilə Naxçıvan Muxtar Respublikası Mərkəzi Xəstəxanasının təcili tibbi yardım şöbəsində aparılan yenidən qurma işləri ilə də tanış olublar. Sonra xəstəxananın konfrans zalında Naxçıvan Muxtar Respublikasının səhiyyə sistemində görülən işlər və qarşıda duran vəzifələr mövzusunda konfrans öz işini davam etdirib. Konfransın Azərbaycanın müstəqillik və dövlətçilik tarixində müstəsna yeri olan 28 may müstəqillik günü ərəfəsində keçirildiyini deyən Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli əlamətlər günü münasibəti ilə hər kəsi təbrik edib. Qeyd edib ki, ümummilli liderimiz Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən milli istiqlalımız uğrunda aparılan mübarizəni yüksək qiymətləndirib, müstəqilliyimizin bərpası və möhkəmləndirilməsi uğrunda misilsiz xidmətlər göstərib. Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramına uyğun olaraq görülən işlər barədə məlumat verən səlahiyyətli nümayəndə diqqətə çatdırıb ki, icrası davam etdirilən 11 prioritet istiqamətdən biri də səhiyyənin müasir inkişafının təmin olunmasıdır. Hazırda Naxçıvan səhiyyəsinin maddi texniki bazasının və kadr potensialının təkmilləşdirilməsi ilə bağlı mühüm layihələr icra olunur, innovativ yeniliklərə əsaslanan rəqəmsal səhiyyə sistemi qurulur. Naxçıvan Dövlət Universitetinin Tibb Fakültəsinin Naxçıvanın səhiyyə sistemində özünə məxsus rol oynadığını bildirən Fuad Nəcəfli vurğulayıb ki, sözü gedən dövlət proqramına uyğun olaraq fakültə üçün əlavə kampus inşa olunacaq. Səlahiyyətli nümayəndə ötən qısa dövr ərzində Muxtar Respublikada aparılan səhiyyə istiqamətləri barədə məlumat verib, bu işlərin təşkilində dəstəyinə görə Azərbaycan Respublikası Səhiyyə Nazirliyinə, eləcə də əməyi olan hər kəsə təşəkkür edib, konfransın işinə uğurlar arzulayıb. Azərbaycan Respublikasının Səhiyyə Naziri Teymur Musayev konfrans iştirakçılarını müstəqil və suveren Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Naxçıvanda salamlamaqdan məmnunluğunu ifadə edib. Nazir diqqətə çatdırıb ki, Azərbaycanda tibbi islahatlar 3 əsas istiqamət üzrə: səhiyyədə çalışan insan kapitalının formalaşması, səhiyyənin rəqəmsallaşma və yeni səhiyyə iqtisadiyyatı, yəni səhiyyənin maliyyələşməsində yeni mexanizmlər yönündə aparılır. Sevindirici haldır ki, son illər Naxçıvan Muxtar Respublikasında bu istiqamətlərdə əsaslı işlər görülüb. Xüsusilə, tibbi təhsilin inkişafı istiqamətində mühüm addımlar atılır. Bütün bunlar Naxçıvanın yaxın gələcəkdə regional tibbi təhsil və tədqiqat mərkəzi kimi formalaşmasına xidmət edəcək. Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirinin birinci müavini, nazir vəzifələrini icra edən Samik Sadıxov qeyd edib ki, Azərbaycan Respublikası Prezidentinin tapşırıqlarına uyğun olaraq son illər Naxçıvan Muxtar Respublikasında kompleks səhiyyə istiqamətləri aparılır. Bunun nəticəsidir ki, Azərbaycan Respublikasında rezidentlərin hazırlanması üçün klinik baza kimi müəyyən edilmiş tibb müəssisələrinin siyahısında Naxçıvan Muxtar Respublikası ərazisində yerləşən 11 tibb müəssisəsi də yer alır. Muxtar Respublikada əhali pulsuz tibbi prosedurlarla və müvafiq dərman vasitələri ilə təmin edilib.
Həkim və tibb bacılarının peşəkarlığının artırılması üçün Türkiyənin Hacettepə və Qazi universitetlərinin xəstəxanaları ilə əməkdaşlıq haqqında müqavilələr imzalanıb. Razılaşmaya əsasən 80-ə yaxın tibb işçisi sözügedən universitetlərdə təlim və təcrübələrdə iştirak edib. Bu proses mərhələli şəkildə davam etdiriləcək. Bundan başqa tibbi personalın əmək haqqısı əhəmiyyətli şəkildə artıb, həkimlər üçün əlavə stimullar tətbiq olunur. Bütün bunların nəticəsidir ki, ölkəmizin digər bölgələrindən də rezidentlər Naxçıvanın tibb müəssisələrini seçirlər. Konfransda iştirakçıları maraqlandıran suallar cavablandırılıb, Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyinin təqdim etdiyi Ümid Əllərdə video şərhinə baxış olub. Naxçıvan Muxtar Respublikası Həkimlər Assosiasiyası İctimai Birliyinin sədri İsa Abdullayev klinik tibbi bazaların Naxçıvan Muxtar Respublikası üzrə fəaliyyəti barədə məlumat verib, ona Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyinin diplomu təqdim olunub. Sonda səhiyyə sisteminin idarə edilməsi və 103 çağrı mərkəzinin proqram təminatları, təcili tibbi yardım xidmətində video telematik sistemin tətbiqi və e-səhiyyə sisteminin təqdimatları olub. Mayın 24-də Naxçıvan Muxtar Respublikası Ali Məclisinin yaz sessiyasının növbəti plenar iclası keçirilib. İclasda iki məsələ müzakirə olunub. İclasın gündəliyinə iki məsələ, Naxçıvan Muxtar Respublikasının Ali Məclisinə seçkilər haqqında Naxçıvan Muxtar Respublikasının qanununda dəyişiklik edilməsi barədə Naxçıvan Muxtar Respublikası qanununun layihəsi ikinci oxunuş və Naxçıvan Muxtar Respublikasının 2023-cü il büdcəsinin icrası haqqında Naxçıvan Muxtar Respublikası qanununun layihəsi ikinci oxunuş daxil edilib. Ali Məclisin sədr mavini Anar İbrahimov gündəlikdə duran birinci məsələ ilə bağlı qeyd edib ki, qanun layihəsi 22 may 2024-cü il tarixdə birinci oxunuşda müzakirə edilib, söylənmiş təklif və iradlar nəzərə alınmaqla onun üzərində iş davam etdirilib, Ali Məclisin qərarı ilə birinci oxunuşda qəbul olunub. Layihənin birinci oxunuşunda verilmiş təkliflərə Ali Məclisin Hüquq Siyasəti Komitəsi tərəfindən baxılıb, müzakirənin nəticəsi olaraq layihənin yenilənmiş variantda ikinci oxunuş üçün Ali Məclisin icrasına təqdim olunması qərarı alınıb. Ali Məclisin Hüquq Siyasəti Komitəsinin sədri İsmail Qərbli qanun layihəsinin ikinci oxunuşda müzakirəsi ilə əlaqədar məlumat verib və təmsil etdiyi komitənin rəyini bildirib. Ali Məclis aparatının qanunvericilik və hüquq məsələləri şöbəsinin müdiri Cəlil Rüstəmov qanun layihəsi ilə bağlı müvafiq qurumların rəy və təkliflərini diqqətə çatdırıb, qanuna dəyişikliklər barədə məlumat verib. Sonra Naxçıvan Muxtar Respublikasının Ali Məclisinə seçkilər haqqında Naxçıvan Muxtar Respublikasının qanununda dəyişiklik edilməsi barədə Naxçıvan Muxtar Respublikasının qanunu səssiz qoyularaq ikinci oxunuşda qəbul edilib. Gündəlikdə duran ikinci məsələnin, Naxçıvan Muxtar Respublikasının 2023-cü il büdcəsinin icrası haqqında Naxçıvan Muxtar Respublikası qanununun layihəsinin ikinci oxunuşda müzakirəsi zamanı Ali Məclisin sədr mavini qeyd edib ki, qanun layihəsi 22 may 2024-cü il tarixdə birinci oxunuşda müzakirə edilib, söylənmiş təklif və iradlar nəzərə alınmaqla onun üzərində iş davam etdirilib, Ali Məclisin protokol qaydasında qərarı ilə birinci oxunuşda qəbul olunub. Layihənin birinci oxunuşda verilmiş təkliflərə Ali Məclisin İqtisadi Siyasət Komitəsi tərəfindən baxılıb, müzakirənin nəticəsi olaraq layihənin ikinci oxunuş üçün Ali Məclisin icrasına təqdim olunması qərarı alınıb. Qanun layihəsinin ikinci oxunuşda müzakirəsi ilə əlaqədar Ali Məclisin İqtisadi Siyasət Komitəsinin sədri İsa İsayev məlumat verib, təmsil etdiyi komitənin rəyini diqqətə çatdırıb. Ardınca qanun səsə qoyularaq ikinci oxunuşda qəbul edilib. Bununla da Ali Məclisin iclası başa çatıb. Mayın 21-də Çində Chongqing Beynəlxalq Dostluq Şəhərləri Əməkdaşlıq Konfransı 2024 keçirilib. Naxçıvan rəsmiləri də konfransda təmsil olunublar. Beynəlxalq Bioloji Müxtəliflik Günü münasibəti ilə təşkil olunan konfrans biomüxtəlifliyin qorunması üzrə Beynəlxalq Dost Şəhərlər Əməkdaşlıq Təşəbbüsünə birgə başlamağa və Dost Şəhərlərin Əməkdaşlığı vasitəsilə biomüxtəlifliyin qorunması üzrə qlobal səylərə töhfə vermək məqsədi daşıyır. Tədbir dialoqlar, fikir mübadilələri və qarşılıqlı müzakirələr şəklində təşkil edilib. Konfransa qatılan Azərbaycan nümayəndə heyətinin tərkibində Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyəti nümayəndə dəsinin müavini Samir Seyid Əhmədli və Naxçıvan Şəhər İcra Hakimiyyətinin başçısının müavini İcra Hakimiyyəti başçısının səlahiyyətlərini icra edən Əhməd Vəliyev də təmsil olunublar. İndi isə dünyada baş verən hadisələrə və ən son yeniliklərə baxaq.
Rusiya silahlı qüvvələrinin Ukraynanın Xarkov vilayətinin Çirkas-Qalazava kəndinə atəşə tutması nəticəsində 5 nəfər həlak olub. Məlumata görə Rusiya silahlı qüvvələri ərazini İskəndər raketi ilə atəşə tutublar. Eyni zamanda biri 8 yaşlı uşaq olmaqla 16 nəfərin yaralandığı diqqətə çatdırılıb. Yaralılardan 8-i ağır vəziyyətdədir. Həmçinin Rusiyanın Ukraynanın Xerson vilayətinə atəşə tutması nəticəsində 2 nəfər ölüb, daha 2 nəfər isə yaralanıb. Məlumata əsasən yaşayış məntəqələrinə endirilmiş zərbələr nəticəsində çox mərtəbəli bina və 8 fərdi evə ziyan dəyib. Liman infrastrukturunda da zərbə qeydə alınıb. Bu arada Ukrayna hərbi dəniz qüvvələri Rusiyanın Kovravet mina axtaran gəmisini məhv edib. Bu barədə Ukrayna hərbi dəniz qüvvələrinin mətbuat xidməti bildirib. Qeyd olunub ki, gəmi gecə saatlarında zərərsizləşdirilib. May ayında Avropanın müxtəlif bölgələrində hava şəraiti qeyri-sabit keçir. Güclü yağışlar Almanya, Belçika və Niderlandın bəzi bölgələrində daşqınlara səbəb olub. Küçələri və binaları su basıb, bir çox ərazidə insanlar təxliyə edilib. Almaniyanın cənub-qərbindəki Saarland əyalətində küçələr su altında qalıb. Sosial şəbəkələrdə paylaşılan görüntülərdə fövqəladə hallar işçilərinin yerli sakinləri qayıqlarda təhlükəsiz yerə apardığını görmək mümkündür. Almaniya kansleri Olaf Scholz bölgəyə səfər edib. Saarland əyalətinin baş naziri Anke Rehlinger vəziyyəti çox gərgin olaraq xarakterizə edib. Niderlandın Limburg əyalətində sel sularına görə onlarla insan təxliyə olunub. Fransanın şimal-şərqindəki Moselle bölgəsi güclü yağışlardan sonra çaylarda suyun səviyyəsi yüksəlməsinə görə taşqın təhlükəsi ilə üzləşib. İtaliyanın şimalında tufan və leysan nəticəsində bir neçə bölgə su altında qalıb. Sakinləri su basmış evlərdən xilas etmək üçün qayıqlardan istifadə ediblər. İtaliyanın cənubunda isə qeyri-mövsumi isti dalğası yaşanır. Siciliyada temperatur 35 dərəcə Selsiyə qədər yüksəlib. Sardiniyada quru hava su qıtlığına və zəif məhsula gətirib çıxarıb. Asiyada isə şiddətli istilər hökm sürür. Hindistanın şimalında yüksək temperaturla əlaqədar paytaxt Yeni Dehli və ətraf ştatlarda xəbərdarlıq edilib. Dünən paytaxt Yeni Dehlidə havanın temperaturu 47,1 dərəcəyə çatıb. İndoneziyanın Halmahera adasındakı İbu vulkanı yenidən aktivləşərək 5 kilometr yüksəkliyə kül püskürüb. Püskürmə yerli vaxtla 11:36-da 2 dəqiqədən çox davam edib və qalın kül cənub-qərb və qərbə doğru yayılıb. Mayın 16-sında vulkanın son aktivliyindəki əhəmiyyətli artımdan sonra təhlükə statusu 3-cü səviyyədən 4-cü, yəni ən yüksək səviyyəyə qaldırılıb. Yerli əhaliyə təhlükəli zonadan uzaqlaşmaq tövsiyə edilib. Güclü quraqlıq və isti hava dalğaları Meksikanın cənub-şərq tropik meşələrində meymunların ölümünə səbəb olub. Bu nəslə kəsilməkdə olan heyvanlar ekstremal şəraitə dözmürlər və son həftələrdə ağaclardan yıxılaraq ölürlər. Bu həftə temperaturun 45 dərəcəni keçəcəyi proqnozlaşdırılan Tabasco ştatında 85 oxşar ölüm hadisəsi qeydə alınıb. Tabasco ştatının Kamalkalka şəhəri yaxınlığındakı meşədə könüllülər yüksək temperaturdan ölən bu növ meymunların cəsədlərini toplayıblar, sonra yeni ölüm hadisələrinin qarşısını almaq üçün su və meyvə ilə dolu vedrələr qoyublar. Məlumata görə ağlayan meymun həssas növ kimi Beynəlxalq Təbiəti və Təbii Sərvətləri Mühafizə İttifaqının qırmızı siyahısına daxil edilib. Bu ilin əvvəllərindən bəri Əfqanistanda 30 mindən çox insan daşqınlardan zərər çəkib. Bu barədə BMT-nin Qaçqınlar Agentliyi öz sosial media platformasında məlumat yayıb. Agentlik seldən zərər çəkmiş insanların təcili olaraq sığınacaq, təbii ləvazimatlar, qida, içməli su və gigiyena vasitələrinə ehtiyacı olduğunu vurğulayıb. Ümumdünya Səhiyyə Təşkilatı Əfqanistanın daşqınlara daha çox məruz qalan şimal bölgələrində su ilə keçə bilən xəstəliklərin, xüsusilə ishal və dəri infeksiyalarının artdığını bildirib. Ölkənin bəzi əyalətlərində itkin düşmüş insanların axtarışı hələ də davam edir. Yerli hakimiyyət orqanlarının məlumatına görə, cümə və şənbə günləri Faryab və Qərbi Qor əyalətlərində güclü daşqınlar nəticəsində azı 120 nəfər həyatını itirib. Hindistanın mərkəzi Maharashtra ştatında kimya fabrikində baş verən güclü partlayış nəticəsində 50-dən çox insan yaralanıb, 6 nəfər həlak olub. Partlayış zavodun qazanxanasında baş verib, bundan sonra yanğın bütün zavodu əhatə edib. Partlayışın səbəbi ilkin məlumata görə Hindistanın mərkəzində güclü istilər səbəbindən qazanxananın həddindən artıq istiləşməsi ola bilər. Bu günlərdə Maharashtrada temperatur 40 dərəcəni keçib. Belə hörmətli tamaşaçılar, bu həftə sizə çatdıracaqlarım bunlardan ibarət idi. Gələn həftə eyni saatda görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.